Dövlət İmtahan Mərkəzinin açıqladığı nəticəyə görə 3-cü ixtisas qrupu üzrə respublika səviyyəsində ən yüksək nəticəni toplayan şagirdin adı açıqlanıb. Şamaxı şəhər sakini Fərzəliyeva Nərmin Vahid qızı hər iki imtahanın toplam nəticəsi olaraq 666,6 balla bu ilki rekorda imza atıb. Nərmin Şamaxı şəhər 1 saylı tam orta məktəbin yetirməsidir. Hələ uşaq vaxtlarından hüquqşünas olmaq, insanlara yardım etmək istəyirdi. Amma seçdiyi ixtisasa yiyələnmək üçün o çox çalışmalı, yüksək nəticə göstərməli idi. Belə də olur. Hədəfinə çatmaq üçün Nərmin illərcə gecəsini gündüzünə qataraq çalışıb, özünü təkmilləşdirib. Nərmin deyir ki, yüksək nəticə toplayacağımı bilirdim, amma Respublika birincisi olacağımı bilmirdim. Bu nəticəni əldə etdiyimə görə, üzərimdə əmək olan müəllimlərimə və mənə dəstək olduğuma görə valideynlərimə təşəkkür edirəm. Hələ kiçik yaşlarımdan hüquqşünas olmaq istəyirdim və təhsilimi hüquqşünaslıq ixtisası üzrə davam etdirəcəm. Bu nəticəni əldə eləmək üçün gündə təxminən 6-7 saat dərs çalışırdım və sosial şəbəkələrdən demək olar ki, az istifadə edirdim. Nərmin ilk imtahanda 653,3 bal toplayıb. Lakin bu nəticə onu qani etmədiyindən imtahanın yay mərhələsində də iştirak edərək rekord uğuruna imza atıb. Təbii ki, 666,6 bal toplamaq üçün illərin zəhməti və xeyli məhdudiyyətlər gərəkir. Nərmin deyir ki, ali məktəbə hazırlaşarkən sosial şəbəkələrdən çox az istifadə edir, şənliklərdən uzaq qaçırdım. İstirahət üçün ayırdığım zamanlarımda belə dərs oxuyurdum. Yaşıdlarına da yüksək nailiyyət əldə etmək üçün planlı şəkildə çalışmağı tövsiyə edir. Əsasən sınaq imtahanlarında iştirak edirdim və abituriyentlərə də tövsiyə edirəm ki, sınaq imtahanlarında iştirak eləsinlər. Bundan başqa onlara tövsiyə edərdim ki, planlı şəkildə çalışsınlar, məsuliyyətli olsunlar və bu şəkildə düşünməsinlər ki, son 2-3 ildə bütün proqramı mənimsəyə bilərlər. Əgər yüksək nəticə əldə etmək istəyirlərsə, daha əvvəldən aşağı siniflərdən çalışmaq lazımdır. Bu uğur demək olar ki, bütün Fərzəliyevlər ailəsinin uğurudur. Nərminin valideynləri ilə yanaşı qohumları, rəfiqələri də onun nailiyyətinə sevinir, sevincinə şərik olurlar. Nərmini bu uğurlarında təbrik edirəm. Uğurlar bol olsun. Bütün müəllimlərin, əməyə keçən müəllimlərin Allah kömək olsun, çox sağ olsunlar ki, belə köməkli oxudublar, Allah köməkli olsun. Uğurlar hazırlayıram. Bu mənim ikinci qızımdır oxuyan. O birisi qız institutu qutarıb. Bu gün magistratura girib bu il. Qızım bu illəri ali məktəbə qəbul olaraq Respublika birincisi olmuşdur. Bu münasibətlə Nərmini təbrik edirəm. Nərmin uşaq ikən hüquqşünas olmaq istəyirdi. Qarşısına hədəf qoymuşdu. Buna görə də gecə gündüz dərs çalışırdı. Biz də bir valideyn olaraq ona dəstək olurduq. Bacım Nərmin Fərzəliyevanın bugünkü uğuru bizi çox-çox sevindirdi. Belə ki, 666,6 bal toplayaraq 3-cü qruplar üzrə Respublika birincisi oldu. Və biz təbii olaraq ki, Nərminin bu uğuruna inanırdıq. Çünki o hədəfinə doğru istiqamətlənmişdi və sonda nəticə alacağına inanırdı. Belə ki, Nərmin öz üzərinə düşən məsuliyyəti aydın dərk edirdi və planlı, sistemli, proqramlı olaraq dərslərinə yanaşırdı. Gecə gündüz dayanmadan, vaxtını boş vaxt şeylərə sərf etmədən hər zaman dərs oxuyub, bütün sınaq imtahanlarında iştirak eləyib, yüksək nəticələr əldə eləyib və bu gündə həmin o əziyyətin bəhrəsidir ki, yüksək nəticə ilə ali məktəbə qəbul olub. Bu münasibətlə onu ürəkdən təbrik eləyirəm. Gələcəkdə ona uğurlar, böyük nailiyyətlər arzulayıram. Necə ki, bu hədəfinə çatdı. İnşallah universitet həyatında da daima uğurları bol olsun. Qarşısına qoyduğu bütün məqsədlərinə çatsın inşallah. Təbrik edirəm. Sınaq imtahanlarında da yüksək nəticələr göstərdiyindən Şamaxı rayon təhsil şöbəsinin də diqqətindən yayınmayan Nərmin dəfələrlə müəllimləri və məktəb rəhbərliyi tərəfindən təşəkkürnamələrə layiq görülüb. 3-cü qrup üzrə 2-ci cəhd imtahanında hər iki imtahan nəticəsini toplanaraq birlikdə 666 bal toplayan Şamaxı şəhər 1 saylı tam orta məktəbin məzunu Fərzəliyeva Nərmin Vahid qız olmuşdur. Digər məzunumuz isə 2-ci qrup üzrə ən yüksək nəticə göstərmişdir. O, Ağsu rayon Musabəyəli kənd tam orta məktəbinin məzunu Heydərov isə Mehmanoğlu olmuşdur ki, onun da imtahan nəticəsi ümumilikdə 673 bal olmuşdur. Qeyd edək ki, Nərmin Fərzəliyeva 11-ci sinfin yekun qiymətlərinə və buraxılış imtahanı nəticələrinə əsasən fərqlənmə attestatına da layiq görülüb.
Biz də öz adımızdan Nərmini təbrik edir, gələcək təhsilində və həyatında yeni-yeni uğurlar, müvəffəqiyyətlər arzulayırıq. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.